O toyda çəkilləri yeməyə saxlayır ha. Sağ ol. Bu montaj eləyəcəm. Ona görə gəlin bir daha mı qeydə düşsün. Sağ ol. Hələ sizə vəziyyət necədir? Yaxşıdır. Əla. I love you, Mickey Pat. Bizim sevimli qonaqlarımız Mickey Pat'ın ən yaxşılarından. Yeni qonağımız. Deməli siz də Mickey Pat sərbəzinə daxil olmaq var. Bax, bunların içində ola bilər. Sizin reklamınızı. Uşaqların əlbini bax. Bunun sayəsindədir. İnşallah sağ salamak gedə. Sağ salamak gedə gələn. Dövbək Bura Şəmkir. Deməli, maşınımızı dəyişirik. Daha lüks maşından getmək üçün. Lüks deyəndək ikisi də eyni idi, prosta. Bura Şəmkir. Şəmkirdir. Qaranlıqdır. Bizim təkərimiz təkərimiz batlayıb. Mani içində də belədir. Deməli, bu Gürcistan ərazisində təkər partib qalmışıq burada, yolun ortasında. Heç nə deyirik burdan ağaq elə, bekarsılıqdır. Da başlayırla oynamağa. Sizə ağıllı diyor. Sağa keç, sağa keç, maşın gəlir. Maşın gəlir, bir sağ. Pingivi. Bu. Azərbaycanlı. Azərbaycanlı idi nömrəsi. Sən nəyə qoymayacağını dəyəndirin? Çəkirdə, hə? Hə. Wake up. Çoxdur, gəl. Sonra atıq ayı çıxmaq oldu. Sən gecə heyli şeyləri yana bilmirdin mi? Sor bizi pişman mıyız? Sor bizi pişman mıyız? Bu bizim olsun. Deməli, gəlib çıxmışıq Qaradənizin sahilində.
Ehtiyat ol la. Pardon. Gəlin. Sağ. Gəl önə. Çıxmay mümkündür. Adam baxıb. Bu deyirəm də çox mən bayaq içindən bilirəm. Sağ gəlin, daha deyirlər şey dəniz şey olmazlar. Təhlükəlidir. Getdiniz. Biraz kod ver. Kürdistan'da da. Yaxşı ölə. Yaxşı ölü. Bəh, bəh, bəh. Oyun mitik basın uşaqları. Ama raksa Azər görüm ama uşaq. Hələ Azər, Azərbaycan. Var mı? Vereyim bu kadar var. Bak bu gördüğünüz yerdir, 3 kilometr gedir. Bura herkes getmir, burada qeyri-adi bir körpü var. Kintişiri, Kintişiri'dir nədir belə bir yerdir. İndi düşməyə çalışırıq. Gedirik aşağıya. Gəlin də gəlin dostlar, nə oldu? Asfaltı öyrəşmişsiniz, biraz da ayağınız palçığı öyrəşsin. Video çəkirsən. Bəli. Bu mənəm, bax. 2 dənə körpüdür, biri uzaqdır. Fərid, ay Fərid. Mal atarmağa getmir, yəqəq ayağındakılar nədir elə? Elə bil ki, hamı deyil ha burada. Osman gəl. Kaptım. Şahlar vəziyyət necədir? Göz yaşımı qurutmadı, mən bunu dedim, ürən səni unutmadı. Yer var da. Sən mənə də gətir. Video çəkin.
Düşün, düşün. Gəlin. Oooo, miting var hər yerdə. Gəldi düşdü suya. Ay, mən çədə. Dənizdən ləzzət var, burasında. Abi, siz de olsaydı, atardım buradan özüm aşağı. Bir dənə mən odur keçirsəm. Özü takip et. Ona bak. Rahat da gəlin. Deməli 8 kilometr dağla, dərə ilə piyada gediş gəlişdən sonra axırı gəlib ayaqqabılar yuma başlayıblar. Hava belə. Həmişə hava belə möhkəm olun. Bəli, bəli. Qürur duyuyoruz. Meeting pass. Camaatın məhəlləsində qışqırma. Bunlar öcə yuyublar. Mənimki kimi. Feyrin olur. Bu da şey. Gəl sən abi gəl. Mən çəkirəm. Bu da Ali Manino. Kepkabızı çıxardım da. Bizi ilə bakımı geldi. Gel, hayda gel. Gel oynaya. Gel. Tamam oynaya, tamam mı? Başka mı? Hadi hadi. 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 Had